Bir neçə gün bundan öncə Xəzər rayonu Binə qəsəbəsinin Öfsan Sürçülü Safozu ərazisində Məsid yolu istiqamətində gecə saatlarında 43BC336 dövlət qeydiyyat nişanlı avtomobilin sürücüsünün yol qəza hadisəsi törədərək piyadanı vurması və hadisə yerindən qaçması barədə məlumat vermişdik. Hadisə yerinə dövlət yol polisi əməkdaşları gələndən sonra Xəzər rayon polis idarəsinin müstəntiqi gəlsə də, istintaq araşdırması ilə əlaqədar hadisə ilə bağlı heç bir məlumat verməmişdi. Hadisə yerində olan müttəvinin əməkdaşı Müqavil Hüseynovun araşdırmasına görə hadisə nəticəsində xəsarət almış piyada təcili tibbi yardım avtomobili ilə xəstəxanaya çatdırılarkən yolda keçinib. Daha sonra müstəntiqlə əlaqə saxlasaq da hadisə barədə əlavə məlumat ala bilmədik. Allah rəhmət eləsin. Binə qəsəbəsində daha bir bədbəxt hadisə baş verib. Mənbənin verdiyi məlumata görə sakin naməlum səbəblərdən mərkəzdə yerləşən 5 mərtəbəli binanın damından özünü yerə atıb. Hadisə zamanı xəsarət alan şəxs təcili tibbi yardım avtomobili ilə xəstəxanaya çatdırılıb. Hadisə yerinə gələn polis müstəntiqi açıqlama verməkdə imkana edib. Hər iki hadisə barədə məlumat almağa çalışırıq. Növbəti xəbər saatlarında görüşənədək.